Çünki ətrafınızda 100 adam sizə deyirsə bacarmazsan, 101-cidə artıq inanmağa başlayırsınız. Və bu bacarmazsanlar çox vaxt uzaqlardan yox. Çox insan elə bilir ki, yolda kimsə qabağını saxlayıb deyir, sən əlilsən, sən zəlisən, filan şeyi bacarmazsan. Yəni indiyə kimi heç vaxt elə bir şey olmayıb. Əksinə mən ən çox motivasiya cümlələrini kənar şəxslərdən, heç məni tanımayan adamlardan almışam. Amma yaxınlarımıza, ailəmizə məsələ gələndə tamamilə başqa mənzərə olur. Düşünürəm ki, bəzi mövzularda çox danışırlar, çox fikirlər irəli sürürlər, lakin bunların çox az bir hissəsi yenə əlli olan şəxslərdən gəlir. Bu da əlbəttə ki, nəyi azaldır? Obyektivliyi azaldır, daha çox subyektiv, kənar şəxslərin fikri kimi dəyərləndirmək olar. Məsələn, mən öz həyatımı dəyərləndirsəm, mən özüm orta təhsilliyəm hazırda və rayon yerində evdə fərdi təhsil almışam. Demək olar ki, yaxşı, mən müəyyən dərslər keçmişəm, mənim attestatım var, müəyyən biliklərə malikəm, lakin mən nədən məhrum olmuşam? Əlbəttə ki, sosial həyatdan. Bu da o qədər vacib bir şeydir ki, xüsusilə də gənc bir insan üçün, yeniyetmə uşaq üçün. Düşünün, sizin 16 yaşınız var və 16 yaşınıza qədər öz həmyaşıdlarınızla bir mühitdə olmağınız baş verməyib. Yəni olub bəlkə də qohum, qardaş, bir-iki uşaq. Bu nə qədər insana belə sosial qabiliyyət qazandıra bilər ki, nə qədər fərqli insanlarla ünsiyyətdə olmağı öyrənə bilərsən. Mənim həyatımdakı o ən böyük əksiklik də hər zaman bu olub. Çünki mən ilk dəfə kimləsə ünsiyyət qurmağı, bir dostluğu başlatmağı 16 yaşımda öyrənməyə başlamışam. Məncə bu olduqca gec bir yaşdır. Bu təkcə mənə təsir eləmir, mənim ətrafımdakı insanlara da təsir eləyir. Çünki nə qədər desəm ki, o yaxşı, mən indi çox sosial insanam, çox aktiv insanam. O boşluq, o uşaqlıqda olan boşluq bəzən özünü göstərir. Bəzən sosial mühitlərdə bilmirəm ki, o ən adi bir məsələlərdə nə deyim, necə davranım ki, qəbul edilə bir davranış olsun. Və mən öz üzərimdə inkişaf etdirəndə, burada mən çox belə vaxtım olmadan, deyək ki, o 11 illik təhsil həyatının insana verdiyi sosial qabiliyyətlər olmadan birbaşa iş həyatına atılmalı olmuşdum. Yəni, demək olar ki, yaxşı, mən işləməyə başlamışdım, artıq öz pulumu qazanırdım, bu çox əla bir şeydir. Amma o boşluq qalmağa davam edirdi və mənim yetkin kimi həyatıma da təsir edirdi. İstər belə romantik münasibətlərdə olsun, istər dostluq, istər iş münasibətlərimdə. Bir çox əlli olan şəxslər, özüm də daxil olmaqla orta təhsillidir. Və bundan daha böyük bir əksəriyyəti heç tam orta təhsilə belə malik deyil. Burada tam deyə bilər ki, yaxşı, bu dövlətin günahıdır, müəyyən təhsil sistemi yoxdur, məcburiyyət yoxdur. Amma burada bir də sosial tərəfi var ki, yenə cəmiyyətin, valideynin daha kiçik deyək, dövlətin üstünə düşür. Valideynin özü belə bəzən əlli olan övladının təhsil almasına maraqlı deyil. Bu demək deyil, onu sevmir ya da ki, qayğısına qalmır. Bu sadəcə onun üçün bir gələcək görmür. Məsələn, hazırda bizim evdə mənim ailəmlə ən aktual problemim nədir? Mən biraz daha yaxın gələcəkdə xarici ölkələrdə təhsil almağı düşünürəm. Azərbaycanda ali təhsil aldıqdan sonra magistr səviyyəsində və anamın bu an mənim ən böyük arzularından biri məni bu fikrimdən daşındırmaqdır. Bu demək deyil ki, anam mənim üçün yaxşı bir gələcək düşünmür ya da mənə inanmır. Çünki qorxur. Çünki onun ətrafında indiyə kimi təhsil almış, xüsusilə də xarici təhsil almış 50 olan şəxs yoxdur. Bu barədə bir təsəvvürü yoxdur. Valideynlərimizdə olan, daha kiçik cəmiyyətdə olan bu qorxular 50 olan şəxsləri çox geridə saxlayan bir şeydir. Çünki ətrafınızda 100 adam sizə deyirsə bacarmazsan, 101-cidə artıq inanmağa başlayırsınız. Və bu çox dəhşətli bir şeydir. Mən ətrafımda bunu çox görürəm, çox müşahidə edirəm. Və bu bacarmazsanlar çox vaxt uzaqlardan yox. Çox insan elə bilir ki, yolda kimsə qabağını saxlayıb deyir, sən əlilsən, sən zəlisən, filan şeyi bacarmazsan. Yəni indiyə kimi heç vaxt elə bir şey olmayıb. Əksinə mən ən çox motivasiya cümlələrini kənar şəxslərdən, heç məni tanımayan adamlardan almışam. Amma yaxınlarımıza, ailəmizə məsələ gələndə tamamilə başqa mənzərə olur. Bununla da mübarizə aparmağın ən böyük problemi odur ki, biz heç vaxt bunu bir pislik kimi, bir mənfi münasibət kimi qiymətləndirə bilmirik. Çünki onların niyyəti heç vaxt bizə pislik eləmək olmur. Bir növ bizi qorumaq olur. Amma bu qorumaq nə qədər faydalıdır, bu da artıq başqa bir sualdır. Və mən də öz şəxsi həyatımda bu qorumalarla çox mübarizə aparmalı olmuşam. Dostlarım olsun, ailə üzvlərim olsun, hətta məktəb həyatımda belə bir şey olmuşdu ki, bunu danışım. Mən ibtidai təhsildən orta təhsilə keçəndə, 5-ci sinifə keçəndə mənim bütün rubrik qiymətlərim 5 idi. Bu bildiyiniz kimi bir müəllim tərəfindən yazılır
Və bu zaman təhsil şöbəsindən belə bir irad gəlmişdi ki, necə əlli olan bir uşağın bütün qiymətləri 5 ola bilər, bu ola bilməz və məni sınağa çağırmışdılar deyək ki. O sınaq zamanı mən çox hazırlaşmışdım. Yəni bir 10 yaşlı bir uşağın hazırlaşa biləcəyi qədər, yəni vurma cədvəlini əzbərləmək, bütün əvvəlki dərslərin hamısını öyrənmək, oxumaq və o möhtəşəm sınaq zamanı mənə yalnız bir sual verilmişdi ki, 7 + 8 neçə eləyir? Yəni bu həqiqətən məni yaralayan bir şeydir. Çünki mən bu yaşıma qədər hər zaman öz intellektual səviyyəm haqqında müəyyən şübhələrim olub. Demirəm ki, sırf məhz o məsələ ilə bağlı. Lakin ümumilikdə üst-üstə gələndə bu inamsızlıqlar istər ailədən, istər kənar çevrədən, hətta dövlət səviyyəsində bəzən insanda özünə, öz qabiliyyətlərinə qarşı güclü inamsızlıq yaradır. Və bu da bir çox əlli olan şəxslərin başqa daha sadə, daha bəsit deməyək, amma necə deyim, daha xüsusi qabiliyyət, istedad tələb etməyən sahələrə yönəlməsinə, çünki mən ancaq bunu bacararam düşüncəsinə sahib olmağına səbəb olur. Mən bundan çox mübarizə aparmışam, çünki uşaqlığım vaxtı anam mən biraz ali qabiliyyətim var idi, rəssamlığa yönləndirmək istəyirdi. Mən şiddətlə etiraz edirdim. Heç bir şəkildə bəzən rəsm dərslərində dərs çəkmirdim belə. Çünki o illərdir televiziyada gördüyüm əlli olan şəxslərin filan qabiliyyəti, möhtəşəm bacarıqlı başqa əlilliyi olan şəxs, qeyri-adi istedada malik başqa əlilliyi olan şəxs kadrlarında mən çox nadir hallarda əsl istedadlar görürdüm. Orada əksər hallarda sadəcə ümumi sadə qabiliyyətlər idi ki, cəmiyyətin gözündə bu əlilliyi olan şəxsin edə biləcəyi ən böyük iş olduğuna görə möhtəşəm işlər kimi təqdim olunurdu və bu da məndə artıq bir kompleks yaradırdı öz qabiliyyətimə qarşı ki, bəlkə də məni də elə qiymətləndirirlər. Mən niyə o qiymətləndirmə kateqoriyasında olum? Niyə adi bir işim böyük bir şey kimi təqdim edilsin? Niyə özünün inkişafdan məhrum qalım? Və indi də görürəm ki, hələ də o tendensiya davam etməkdədir. İstər rəsmi qurumlarda, istər QHT-lərdə belə bir tendensiya var ki, əlli olan şəxslər durmadan əl qabiliyyətlərinə, əl işlərinə yönləndirirlər. Əlbəttə demirəm ki, pis şeydir. Yox, hər kəsin müəyyən istedadı ola bilər və bunun yaxşı toxumaq və ya rəsm çəkmək bacarığı olmağı heç də başqa bacarıqlardan az deyil. Amma bu yeganə bacarıq kimi təqdim ediləndə ya da ki, real qabiliyyət şişirdiləndə bu artıq ancaq zərərə çevrilir. Başqa bir qədim bir söz var, balığa üzməyi öyrədə bilərsiniz, amma balıqdan qaçmağı tələb edə bilməzsiniz. Və çox vaxt əlli olan şəxslərdən də tələb edilən odur ki, bir qəlibə girsinlər. Ancaq möhtəşəm qabiliyyətləri, əl işləri olan insanlar olsunlar, ya onları toxuyub evlərində satsınlar. Əlilliyi olan şəxslər əksər hallarda perspektivli iş imkanlarından məhrum olurlar. Çünki onlara bu barədə ixtisaslaşma edən bir qurumlar yoxdur və ya şəxslər maraqlı deyil. Onlar çox vaxt müəyyən qabiliyyətləri həbs eləyib bir növ, ancaq o şəkildə baxmağa çalışırlar və bu da onları inkişafdan saxlayan bir şeydir. Özüm hazırda rəqəmsal bir mühitdə işləyirəm, kooperativ kimi işləyirəm və bundan əvvəl bir çox əlavə təcrübələrim də olub bu mühitlə bağlı və mən bilirəm ki, məsələn, mənim hazırda işlədiyim sahə olduqca gəlirli və perspektivli, ən əsası fiziki imkanları tələb etməyən bir sahədir. Bunu bir çox insan öz evində belə edə bilər. Hazırda mən evdən işləyirəm. Lakin bu imkanlar mənim sahəm olsun, digər sahələr olsun, əlilliyi olan şəxslərə açıq deyil. Çox vaxt ya onlar çabalamalı, özləri bunu tapmalı olurlar, ya hardansa, kimdənsə öyrənməli olurlar. Amma bunları daha açıq etmək və digər perspektivli işləri həm əlilliyi olan şəxslərin həyat səviyyəsini artıra bilər, həm də ki, cəmiyyətə inteqrasiyanı sürətləndirə bilər. Əslində dediyim o nümayişkaranəlik, yəni ki, əlilliyi olan şəxsləri hər hansı bir kiçik qabiliyyətinə görə insanlara təqdim etmək, cəmiyyətdə bəzən başqa bir tərəf oyadır və mənim heç sevmədiyim tərəf bu da qəhrəmanlıq kompleksidir. Bir çox şəxslər, birbaşa şəxslər deyirəm ya da qurumlar, hətta qeyri-hökumət qurumları bəzən əlilliyi olan şəxslər üçün gördükləri işləri qəhrəmanlıq, hədiyyə, mərhəmət obyekti kimi təqdim edirlər. Bu əlbəttə ki, birbaşa kimə zərər vurur? Əlilliyi olan şəxslərin özünə. Həm mənəvi olaraq özləri haqqında düşüncələri dəyişir, pis mənada, həmçinin cəmiyyətdə əlilliyi olan şəxslər barəsində yanlış düşüncələr yaradır. Təəssüf ki, buna tez-tez rast gəlirik. Hətta dövlət qurumlarının özü belə, vəzifə təlimatları bu olsa belə, əlilliyi olan şəxslərlə bağlı nəsə bir addım atanda, bunu reklama, bunu hər hansı bir mərhəmət şousuna çevirirlər. Bu bir qədər
qədər gülməli, həm də ağlamalı vəziyyətdir. Çünki bunun heç bir real faydası yoxdur. Əksinə, cəmiyyətdə əlilliyi olan şəxslər yardıma möhtacdır, yazıqdır, ancaq bizdən nəyisə gözləyən haldadır düşüncəsini bərkidir. Həmçinin də əlilliyi olan şəxslərin özünə inamını, özləri üçün nəsə etmə qabiliyyətlərini əlindən alır. Çünki onları bir növ yazıq vəziyyətinə salırsınız da siz həm mənəvi, həm də ki, hazırda fiziki olaraq. Və bu problemin özündən daha böyük bir problem yaradır. Və bunu da biz sonradan kütləvi mediada da görürük. Təkcə kütləvi mediada yox, sosial mediada da görürük. Məsələn, bir çox kanalların bəzi verilişləri var ki, birbaşa əlilliyi olan şəxslərin mərhəmət şousuna fokuslanıb. Yəni, mən bunu açıq şəkildə deyirəm, bunun mərhəmət şousundan başqa bir adı yoxdur. Orada bəlağətli nitqlər söylənir, əlilliyi olan şəxs kameraların qarşısında ya alqışlanır, ya münsiflər heyəti göz yaşı tökür, arxa fonda bilmirəm hansı mənasız musiqi çalır və insanların hamısını inandırmağa çalışırlar ki, hazırda gördükləri bir şey reyting üçün deyil. Bunlar həqiqətən də bu insanlara mərhəmət edən çox yaxşı insanlardır. Mən buna bir qədər şübhə ilə yanaşıram icazənizlə. Və bu da ki, cəmiyyətdə, yenə deyirəm, təkcə cəmiyyətdə yox, xüsusən də əlilliyi olan şəxslərin özündə əlilliyə qarşı müəyyən mənfi düşüncələr yaradır. Mənfi düşüncə tək o demək deyil ki, əlilliyi olan şəxslər pisdir, bacarıqsızdır olsun. Əlilliyi olan şəxslər zəifdir, qabiliyyətsizdir, bizim köməyimizə möhtacdır da mənfi düşüncələrdir. Çünki o kömək əgər hər hansı bir vəzifə olanda, məsələn, bir insan kimi siz bilirsiniz ki, dükkan açırsınız, bunun müəssər olması sizin vəzifənizdir. Bu sizə dövlət tərəfindən tələb edilən bir şeydir. Hə, bu artıq normal bir davranışdır. Amma siz əgər bunu qonşuda yaşayan qız yazıqdır, gəlib rahat dükkanıma girsin şəklində edirsinizsə, bu artıq həm ona qarşı təhqirdir, həm də ki, sizin o işə yanaşmanızı dəyişəcək, sizin, necə deyim, məsuliyyətinizi azaldacaq bir şeydir. Biz əlilliyi olan şəxslərin həyat keyfiyyətini hər hansı bir adi şəxslərin, digər kənar şəxslərin mərhəmətindən asılı qoya bilmərik. Amma hazırda etdiyimiz budur. Bu kənar şəxslərin vəzifəsi olmamalıdır. Bunun üçün xüsusi qurumlar olmalıdır, bunun üçün xüsusi şəxslər olmalıdır ki, onların vəzifə təlimatı, öhdəlikləri bu olmalıdır ki, əlilliyi olan şəxslərin, tək əlilliyi olan şəxslərin yox, ümumilikdə cəmiyyətin hər bir üzvünün həyat keyfiyyətini yaxşılaşdırmaq üçün müəyyən addımlar atsın. Bu zaman biz daha düzgün, daha belə hər kəsin, necə deyim, bərabər faydalana biləcəkləri imkanlara malik olmaqdır. Çünki bərabər imkanlar o deməkdir ki, hər kəs üçün eyni yollar var, hər kəs üçün eyni liftlər var, hər kəs üçün eyni qapılar var. Amma bərabər faydalanmaq o deməkdir ki, hər kəs o qapıdan, hər kəs o yoldan, hər kəs o liftdən faydalana bilər. Bu şəkildə düşünmək lazımdır. Bizim növbəti addımlarımız hər kəs üçün faydalana biləcək addımlar atmaq olmalıdır. Və bu zamanda düşünürəm ki, əlilliyi olan şəxsləri sadəcə örnək kimi istifadə etmək və onları yazıq kompleksinə salmaq düzgün addım deyil. Biz bundan çəkinməliyik. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində
sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.